Mənə bu görüşün çətin olacağı barədə demişdilər, amma qulaq asmadım. Elə bilməyin ki, mən də zəif rəqibəm. Xeyr, sadəcə rəqibim məndən daha güclüdür. Çünki o boks üzrə Respublika çempionu və Avropa ikincisi Xəyyam Məmmədovdur. Xəyyam Məmmədov 1996-cı ildə Siyəzən rayonunda dünyaya gəlib. Kiçik yaşlarında arıq, çəlimsiz uşaq olub. Hətta atası onu boksa gətirəndə məşqçilər bir qədər tərəddüd edib. Lakin çox keçməyib ki, Xəyyam bir idmançı kimi özünü doğruldu. 2008-ci ildə məktəblilər arasında keçirilən boks üzrə Respublika birinciliyinin qalibi olub. 2 il sonra Bolqarıstanda təşkil olunan Avropa birinciliyində gümüş medal qazanıb. Boksa 2006-da hələ Siyəzən şəhərində başladım və atamın dəstəyi ilə davam elədim boksa. Və ilk dəfə məşqçilər biraz fiziki cəhətdən zəif olduğum üçün narazı idilər. Sonra artıq şükürlər özümü Respublika yarışında yüksək nəticə əldə edərək başladım döyüşməyə. Uğurlarının sayı getdikcə artan gənc boksçu milli komandanın heyətinə dəvət alıb. 2013-2014-cü illərdə gənclər arasında Respublika çempionluğunu qazanıb. Xəyyamın ilk məşqçisi Elman Abdullayev onun istedadlı və bacarıqlı idmançı olduğunu deyir. O, gənc boksçudan daha böyük uğurlar gözləyir. 18 yaş hələ Xəyyamın təzə tamam olub. Yəni bu il o dekabr ayına qədər gənc gedir. Yanvardan isə artıq keçəcək kişilərin yaş qrupunda vuruşmalar. Kişilər arasında Respublika birinciliyində iştirak edəcək və hazırda da indi o kişilərin yığma komandanın tərkibində yığma komandada məşq edir Bakı şəhərində. Arzular nə olar? Mənim məşqçi kimi ki, o inşallah kişilər arasında Respublika çempion olsun və ölkəmizi də Avropa və Olimpiyonlarında təmsil edəsin. Qəhrəmanımız Ukrayna, Rusiya, Qazaxıstan, Türkiyə və İranda keçirilən beynəlxalq turnirlərdə uğurlu çıxışları ilə yadda qalıb. Ən böyük arzusu gələn il Azərbaycanda keçiriləcək Avropa Olimpiya oyunlarında bayrağımızı yüksəklərə qaldırmaqdır. Hər bir idmançı, yəni əlbəttə Olimpiya oyunlarında iştirak eləmək və orada qalib olub dövlətinin himnini səsləndirmək, bayrağını qaldırmaq yəni niyyətində, arzusunda yaşayır. İnşallah mən də 2015-də Olimpiya oyun Azərbaycanda olan Avropa oyunlarında iştirak edib və Azərbaycan dövlətinin bayrağını yüksəldib və himnini oxutdurmaq istəyirəm. Milli komandanın heyətində məşqlərini davam etdirən gənc boksçu səylə növbəti yarışlara hazırlaşır. Qarşıda onu Ukraynada keçiriləcək beynəlxalq turnir gözləyir. Biz də gənc komandası olaraq ona uğurlar arzu edir, qələbələrin davamını gözləyirik. Coşqun Bedullayev, Məhərrəm Bağırov, Siyəzəndən Gənc Sən üçün.